Bilirsen ki Nesimi'nin küfrünü yayan ölüme mahkumdur. Bilirim. Okuduğun gazel Nesimi'nindi. Bəli. Kimsen? İmadettin Nesimi. Yalan deyir. Bu Nesimi deyir. Kimdi bu bədbaxt? Nesimi'nin şagirdlerindendir. Nesimi'ni korumak kastıyla hamısı belə deyir. Dara çekin. Dayanın! Nesimi lazımdı sana. O cavanı azad elə. Elərəm. Hanı Nesimi? Huzurundadır. Neylə sübut ediyersen ki Nesimi sen? Bu cılız bedene iki cahan necə sığışır? Gülmeyin! Mən onun qanını içərəm. Amma gülmərəm. Mühit Azam Nesimi budur. Qayıt ustad. Yalvarıram. Qayıt. Qayıt. Gözüm nuru. Bu bədbəxtlər heç vaxt bilməyəcəklər sən necə müqəddəs ucalıqdasan. Get. Həmişə uca ol. Get. Qəm yemə. Gedən cismimdir. Ruhum sizdədir. Əmir Əzəm buyur, ləngitməsinlər. Min dəfə nəqd ölümdən qurtarıb bu məlum. Sizin mühakimənizə verirəm. Əmir Əzəm, sultanın hökmü var. Dərisi soyulmalıdır. Onun küfür üzündən dünyanın yarısı ehtiqatdan məhrum olub. Kim bilir, neçə il keçməlidir ki, cəmaat haq yoluna qayıtsın. Sultanın hökmü o vaxt icra olunar ki, siz fitvanı təsdiq edəsiniz. Qoy əvvəlcə Həzrət Şeyx özü təsdiq eləsin. Mən təsdiq edirəm. Hökm icra olunsun. Dərisi soyulandan sonra başı, əlləri, ayaqları kəsilsin. Sultanın düşmənlərinə göndərilsin. Sən bu yazıq neçənci Nesimidir? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyan və xətalərini əfv edəmişsin. Biz hamımız sənin qulunuq. Cəmil günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmedilsən, o günahkar qulunu... Əndə sığar ki cahan! Mən bu cahana sığmazam! Gövhər ilə məkan mənəm! Kövn məkana sığmazam! Zərrə mənəm, günəş mənəm! Şaur ilə pəncüşəş mənəm! Sureti gör beyan ile, çünkü beyana sığmadım. Erş ile perşü kâfünün, mende bulundu cümle çun. Kes sözünü ve epsem ol, şerhü beyana sığmadım. Kimse cümanı zen ile, olmadı hakk ile biliş. Hakkı bilen bilir ki ben, zen cümanı sığmazam. Hakka gel,
Hak məndədir. Həqiqi olan Allah. Əgər Allahsansa, bəs rəngin niyə salır? Bədbəxt. Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar. Dövranıdır.